Bakı və Sumqayıt şəhərlərində dəm qazı və azot 4 oksidin miqdarı normana ötüb. Bu barədə Ekologiya və Təbii Sərvətlər Nazirliyindən məlumat verilib. Bildirilib ki, atmosfer havasının keyfiyyətinin monitoringi fasiləsiz fəaliyyət göstərən avtomatik stansiyalar vasitəsilə həyata keçirilib. Stansiyalardan əldə edilən məlumatların təhlilinə əsasən, gün ərzində Bakı şəhəri üzrə hava keyfiyyət göstəricilərindən dəm qazı 1.4, azot 4 oksid 1.2, Sumqayıt şəhərində dəm qazı və azot 4 oksid 1.2 dəfə normadan yüksək müəyyən edilib. Dəm qazı və azot 4 oksidin miqdarının normadan yüksək olmasına səbəb nəqliyyatın hərəkətinin intensiv xarakter daşıması, sənaye müəssisələrinin fəaliyyəti və insan faktoru ilə əlaqədardır.